Veşar Kuboku. Yarı finala izlananda daha bir karşılaşma. Fenerbahçe komandası ile Lider komandası yüz yüze gelir. Yarı finalda finala 3 vəsiqə kazanan tərəf. Sərşər komandası oldu. 5-3 hesabı ilə Black Wolves komandasına qalib geldi. Məhz bu karşılaşmanın qalibi ilə final oynayacak. Veşar Kubokun da Serim ilk öncəri iki komandası Sarte heyəti ilə tanış edəm. Sik Önəbaşı komandasında qapıda Orxan. Bunun üstə də Nicat. Əhməd. Sahib. Amal. Şahin digər tərəfdə. Lidəs komandasında. Qapıda Ramil ondan ön üstə də. Tarih Fatih komandanın kapitanı daha sonra Xələf. Sənan. Seymur. Hələ ki komandalar bu heyətlə davam edir. Dəyişiklik olduqca bəhs edəcəm. Bu epizodda isə Xələfə qarşı. Hədə bonusu alınmışdı Sənanın zərbəsi. Bir dəqiqə alanda qapıdan zərbə. Nicat, ötürmə keçmədi Tali, Sənan oraya girmək istəyir, sahibdə qaldı top. Əhməd, ara pası istəyir, Amal düşüncəsi Tali, oranda qaldı top. Nicat, Xələf oraya girdi Tali, Xələf, yaxşı keçir rəqibini, qapı qarşısına. Seymur tamamlaya bilmədi epizodu. Son toxunuş qeyri dəqiq gəldi. Ali ara girmişdi. Malda qaldı top. Ama ötürməsi Fatih. Əsas Seymura qarşı. Kim kovuldu qeydə aldı. Qayda pozuntusu. O bitkisi ama Ələsi sanki zərbə indirməyə Ramil sahib karşıladı Seymur'da meydana tərk etdi Sahib Nicat Hakim artıq Xətən topu meydanı tərk etdi İşarə edirdi Xələf Durmaq istəyir Onun da qeyri dəqiq qalanda Orxan Əhməd Sahib Amal Fesa hakim qayda bozuntusu qeydə aldı Amala qarşı Amal zərbə keçmədi Xələf Arapası yaxşı alanda Sənan tamamlaya biləcəkmi Zərbəndirmək yerinə Komanda yoldaşını düşündü. Uşaqlısı Əldəmirdi. Hər iki komandanın hücum cəhdləri olub. Amma son bitiricilik. Hələ ki çatışmır epizodlarda. Amma son müdaxilə Fatihdən. Amma al. Fatihdən geri dəqiq alanda. Fatih kes yerinə. Düz oynamışsın. Kimsə elə kırancası. Fatih Ramil uzun ötürmə. Sənə. Tali. Xələf. Sevirə bilmədi Şahin Amal Nicat Şahin Fatih düz oynamışsın Seymur gəl yerlə Asfəklə top qapının yanına meydanı tərk edir Get Seymur Fatih Xələf
Kürəqin arasına keçmək istəyə alınmadı. Talətdir, qapını götür sağa çıxan kimi. Ramil, birbaşa qapı düşüncəsi. Qapının yanına meydana tərk etdi Nicad Amal. Talə qarşıladı. Nicad. Ötürmə seyf adı et, çevirə bilmədi. Xələf. Sayı. Şahin düşüncəsi. Kim toxuna bilmədi? Burada oyuncu dəyişikliyi baş tutur. Lides komandasında Fadiyin yerinə. Kapitan yerinə Məhəmməd meydanda da. Zaşdan düz oynayın. Sayı. Resik var Seymur'da. Şahin saxlaya bilmədi ayağında. Sənə Qaxil Amalda götürməyə alınır Şahlanda Şahin son götürməsi qeyri dəqiqdir. Xələb Əhməd qalacın qal. Xələb, şürələdi ayaq saxladı. Xələb, sağına çəkdi, zərbə. Bir dəqiq alanda. Əhməd, Nicad, Amal, Ali araya girdi, Seymar, Əhməd. Uzun ötürmək isə Əhməd qarşıladı, Amal. Sahib, Aliyə qarşıladı. Elə ki, qarşılaşmada hesab açılmayıb. Qolsuz bərabərlik davam edir. Hər iki komandara hücum cəhdləri olub. Şahin, Şahin. Elə dəqiq alanda zərbəsi. Tali. Ötürmə xələfin önü istiqamətində sahib araya girdi. Ötürkəsi Amal. Sıx Seymur, sıx. Sola qaydı, sıx. Amal. Əhməd araya qoymuşdu, Seymur. Seymur keçə bilmədi rəqibini Əhməd. Zərbə düşüncəsi geri dəqiq alanda. Qayşırsan, arxaya qal. Çək asıcaq. Bu arada daha bir dəyişiklik lider komandasında Talay yerinə Ruslan meydanda da artıq. Xələb. Xələb sahibdən. Məhəmməd Orxanda qaldı o top. Ayyoo
Biri de gigi bir ötürme alanda. Şahin. Sahip. Senan. Geçmede ötürme Ruslan. Seymar. Geri ötürme Rami. Ruslan. Seymur yaxşı paslaşma. Xələf. Senan akrobatiski. Zərbə şansa. Gəlin, gəlin, gəlin. Oyuna daha bir de Fury Leaders komandasında Senan'ın yerine Ceyhun meydana daxil oldu. Hamdan uzun ötürme sahip karşıladı. Ceyhun Rusla ötürmesi keçmedi. Mehmet kuvvetli zərbə geri dəqiqdi. Düz oynamışsın. Mehmet Rusla düz oynamışsın. Rusla. Rusla'na meydana terk etti. Nicat. Ötürme keçmedi. Ramil. Ceo. Ceyhan. Yok, Ramil yerindədir, keçid vermədi rəqibin hələ ki qapısının toxulmaz saxlamağı bacarır. Mehmet qartı çıxanda yerini tutu. Ceyha. Pas, çeka pas. Araçla, da araçla. Ramil'den uzun ötürmə. Ruslan. Ruslan qal yerdə, harda olsan Ruslan arxa. Ruslan. Çil, çil, çil. Şey var. Qüvvətli zərbə geri dəqiqdir. Gəl, gəl, heç olmaz, bir bir oyna. Şahin. Fatih, sən hazırsan Fatih. Hazırsan durun. Yet ara. Ağla Məhəmməd. Ruslan yaxın ol, Ruslan. Yetki yaxın. Mehmet səndə dondurmur. Çekal sənindir. Terbi. Amal. Mehmet mani olur. Dona Şahin. Ruslan var. Ötürmesi. Ve gol. Nicar. Sakit alır. Oradasın. Ustaca oynadı. Sakit. Yavaş. Bir zərbə. Qapıya ve Könəbaş komandası hesab açar. Hesab 1-0 olur Könəbaşı komandası 1 İdes komandası 0 Nicat atsı hesaba Daban ötürməsi yaxşı alanda Ceyha Seymur yaxın ki düşüncəsi alamadı Seymur digər cinaha sahibara girdi Şahin Fatih Kapıdan zərb olacaq Mehmet'in ötürmesi Amal'a doğru Amal Serbesi alamadı Seymar Xələb Ötürmesi Seyon saxlayabilmədi topu meydanda Amal Şahin Dirbeyle vurur şu Şahin
Amir. Siyo. Seymour. Saxlaya bilmədi topu. Xələf. Yaxın köyün düşüncəsi. Orxan dəvə etmişdi. Sahib. Uzun ötürmə. Fatih qarşıladı. Orada oyuncu dəyişir. Bir də Köna Bakı komandasında olub. Kapitan Otta meydanda da artıq Əhmədin yerinə. Mənə bax. Bir də bir İcad. Hamı sola yığılmışsınız. Açıl Fatih ya sen sağda oyna ya oynasın. Sen oyna solda. Orxan uzun ötürmə. Digər qapıya qədər gəlib çatır Ramil. Rapası Xələf. Amal. Yaxşı, yaxşı. Oktay. Amal. Amaldan geri ötürmə. Nicat. Meydandakı tək qolun sahibi. Qüvvətli zərbə. Qapıçılar keçid vermədi bu epizodda. Zərbə sahibdən Asvəqqa top qapının üstünə meydan tərk edir. Təhlükəli saymaqlar bu zərbəni. Fatih. Ramil. Sena. Arxanda qaldı top. Oktay top etkisi. Ramil. Ramilin qüvvətli zərbəsi Orxan. Zərbə indirə bilmədi. Xələf. Zərbə gələcəkmi? Son anda Orxan. Zərbini düzəltdi. Soyqam oynamışdı. Qapçı çıxışda. Risklər, hərəkətlər. Qapısında gol gələ bilərdi. Ehtiyatlı olmalı da. Təkrar zərbə. Arda-arda zərbələr Orxan. Fatih. Sera. Ziyad. Zərbə. Direyə düş gəldi. Təkrar zərbə alacaq mı? Orxa. Onun zərbəsi qapı tirində. Almışdı. Amal. Amal. Amal, bu da gol. Sanki top ayağına yapışmışdı Amal. Müdafiəçilər uzaqlaşdıra bilmədi Amal. Son nöqtəni qoydu. Və fərq 2 yüksəlir. Hesab 2-0 aldı. Köhnə Bakı komandası 2, Lidevs komandası 0. Ramil. Nicat araya girdi. Gel köməyə gəl, köməyə. Oktay çabuk. Sena. Səli qazanır da Fatih Sərbə indirə bilmədi. Ceyo və gol. Gol gəlir. Ceyo zərbəsində hakim qomu qapıdan keçsin işarə verir. Fərq 1 indi. Hesab 2-1 oldu. Köhnə Bakı komandası 2, Lidevs komandası 1. Bu gol Lidevs komandasını həvəsləndirə bilər. Ceyo. Sena.
Sena top ele tonda da kapı karşı ötürme Ciyo Messi yeni tek alanda güzel top tamamlayabilmedi. Kamalın golünü həqiqətən də xüsusən qeyd etmək istəyirəm. Tək başına Zadələ apardı sanki o epizodda düzlər demiş. Və sonunda topu qapıdan keçirməyi bacarmışdı. Onda isə Abqolu geci kümədi Ceyhan. Topu qapıya yönətdi. Artıq birinci sənin sonlarına yaxınlaşıraq. Seymar Tırmək keçmədi, sahib Oktay Şükəsi rəqibini, daha sonra top itkisi Fatih Sənan çata bilmədi topa Şahin Uzaqlaşdırma cəhdi uğursuz alanda Zərbə Çövdən yantorları silkələdi Yaxşı, yaxşı Ondan oyunda kim oynadı? Talib biz oynamışsın Əla Qarşı Allah, qarşı da baxdı yerdən ki, biri yerdən işmiş Sahib Hakim birinci səni bitirdi, bir neçə dəqiqəli fasilədən sonra yenidən bir yerdə olacaq İkincisə başlayır oyun qaldıq yerdən, davam edir Nəzər satırım ki, hesabı 2-1-dir Körəbaş komandası 2-1 hesabı ilə öndədir Liders komandası qarşısında İncədə qarşılaşmada 3 qol var idi Xatırladığım amalı bir qola Hesaba Nicat açmışdı Sonra amal Fərqi 2 yüksəldi Cavab qolunda isə Ceyhun Fərqləndi Şahim Əqa Bəlçilərə Deyən bir top Qapıdan keçir və fərq yenidən 2 yüksəldi İkinciyə Hərəkətli başladı Gönəbaşı komandası Hesab 3-1 oldu. Xələ. Qapı qarşısına isə Sənan. Gönəbaşı komandası 3. Liders komandası 1. Amal. Sahib Sahibin zərbəsi Seymur uzaqlaşdır da Əhməd araya girdi Sənanı tələf ötürməsində Oxudu bu ötürməni amal Şahin Ceyha Sənə Gəl özür, gəl Seymar Ramin Sənar Ruslana doğru sahib qarşıladı Ceyhun Xələb Sərbəsi Qapını yana meydana tərk edir Sahib Orxa Bas Ruslan Uzun ötürmək isə Xələf Əhməd uzaqlaşdırdı Amal
İndi başqa qapı düşüncəsi top qabdan xeyli aralı keçir. İrtəyə qalınlıq zərbəsi. Seymar. Ramir. Sera. Seymar. Xələb. Sənan. Şu keçir rəqibini qapı qarşısına ötürmə alamadı Xələb. Təkrar zərbə gələcəkmi? Hakim topu qapı xəttinə meydana tərk etdiyini işarə etdi. Nicat. Amal boşda idi. Saxlaya bilmədi topa. Getdi. Şeyha. Mehmet. Ruslan saxlaya bilmədi topu. Sıx. O təvi kim çıxır? Əla, davam. Səlim, sən də davam, pres eləyin, pres. Ceyha. Sahib uzaqlaşır orada. Şey var. Ramir. Amal. Oy, şərbə geri tək qalanda. Demə sən ortaya çıx. Orta, orta. Davay pres, Semut çıx, Semut çıx. Əhməd. Turmayanlı şalanda, Xələf. Əhməd. Hakim qayda pozuntusu qeydə aldı. Topu da oynamış ona qarşı. Seymar. Qüvvətli zərbə qeyri dəqiq qalanda. Daba indi sizin orada Seymar bununla. Sən gəl buna, sən gəl buna Seymar. Arxan uzun ötürmə. Qapıdan zərbə olacaq. Talib. Ruslan. Xələb. Qəqor. Bərk bir eyni. Əla, əla. Ruslan arapasında. Məsullar ötürməsində. Xələb son nöqtəni qoydu. Orta sən oyun. Hesab 3-2 oldu. Köyünə Bakı komandası 3, Lideris komandası 2. Bas, bas, deyəm mə? Gəşə, Rusanda var, Rusanda var. Aldın, səhəndir. Axıda kim, axıda kim? Möhkəm sıx, möhkəm sıx. Sahib. Belə. Amal. Amalın zərbəsi, Məhəməd ayaq qoydu. Gəl buna, Seymur. Rusanda aldakı səhəndir. Rusanda aldakı keçdi. Nicat. Zərbəsi topçuldan yantarları silkələdi. Çəpçiyə düşmə mümkün olmadı. Xələb. Götürməyə Ruslan. Orxan. Qapısını tərk etmişdi. Xələb araya girdi. Orada Akif Sənanı sarı vərə qədər cəzalandı orada. Gol 2-1 oldu. Nere?
Adam saxlayın. Sara. Burada hakim Sənəli Sarıbəli cəzalandırdı qeyd etdiyim kimi. Meydanda artıq oyunçu idi. 7-ci oyunçu komanda olaraq çıxmamış meydana daxil olmuşdu. Ruslan Sənə keçmək isə rəqibini Ruslanın zərbəsi Orxan. Ruslan yaxşı yaxşı lider komandası topuna daxil edəcək. Orada bir dəqiqə time out götürmə tərəf lider komandası olur. Taymat bitir, oyun qaldığı yerdən tamam edir. Sənanın zərbəsi qeyd dəqiqə alınmışdı. Qapıdan zərbə olacaq. Sahib uzun ötürmə Nicat. Nicat. Savaşçı səyi uğursuz alanda qapıdan zərbə olacaq. Hamil uzun ötürmə. Əhməd qarşıladı. Məhəmməd Sənə təkrar Məhəmməd çevirə bilmədi. Şahin zərbəsi Ramil yerindədir. Ali uzaqlaşdırma cəhdi Amalın zərbəsi keçmədi. Təkrar zərbə cəhdi alınmadı. Son müdaxilə Talihdən. Əhməd qarşıladı CEO rəqibindən baş üstü soyqalı oynadı keçid vermədi CEO'la ikinci sədədə məhz yüksək deyəmdə gərgin bir qarşılaşma izləymişdi ikinci sədədə bunun davamını izləyirik top bir bu qapıda bir digər qapıda hesabda minimal fərq var. Əhməd Amal Ramil Talib Sənanın ön istiqamətində Nicat araya girdi oxumudu ötürməni Əhməd sürüşərək topu uzaqlaşdırdı qapıdan zərbə Orxan Sahib tərəfdən pressing var idi heç kim toxuna bilmədi topa. Ramil Hələ İlgər tərə düşüncəsi Sıxın Sahib Zeynan pressing var idi Əhməd İcad Şahin Şahinin zərbəsi keçmədi Ceyol Əhməd Seyon ötürmə isə xələfə doğru oynayacaq Amal Talib var Amal Nicat əlində qaldı top Ramil yaxşı irələdi qüvvətli zərbə isə uğursuz alanda
Toxuqun qabaq, toxuqun. Sahibdən uzun ötürmə Tali. Sıxır, sıxır. Əhməd. Geri ötürmə. Sahib. Sıxır, sıxır. Ramil ötürmə. Sim, Əhməd. Ekrar Ramil. Tali. Ramil. Ötürmə Xələf. Xələfin zərbəsi keçmədi Tali. Qapı qarşısına. Sahib. Səman Tali sonra Ramil. Qapı zərbə qeyri dəqiqdi. Şahin. Əhməd keçid vermədi. Sənə. Qırmə qeyri dəqiqdi. Amal. Sərbə şansı vermədilər ona. Amal. Sürüşərək topu rəqiblərindən alınmışdı. Məhəmmədin qarşısında qaldı top. Seymur, digər cinayət. Topunu şədə bilmədi. Məhəmməd uzaqlaşdırdı. Seymur. Seymur yerdə qaldı. Əhməd. Və gol. Nicat dubl edir. Epizoda tamamladı Nicat. Və fərq 2-yə yüksəldi. Hesab 4-2 oldu. Fenerbahçe komandası 4. İdris komandası 2. Seymur. Turhan təf etdi. Xələf. Xələfin zərbəsi. Daha bir künsən zərbə. Əhməd. Qatı zərbə. Şans alamadı. Seymur. Qadrar sətirmək isə sahibi ayaq qoydu. Xələf. Orqan yüksəldi. Sahib. Bitirməsi keçmədi. Ceyhan. Ceyhan. Seymur. Dirəyə tuş gəldi zərbə. Şahinin zərbəsi. Biri dəqiqdi. Xələf. Fatih. Ceyo. Təkrar Fatih və qol gəlir. Fərqdir indi. Orxan təf edə bilmədi bir anla. Bu saxlayıcan düşündüm alamadı. Hesab 4-3 oldu. Kənəbaşı komandası 4. İdris komandası 3.
Yaxşı, yaxşı. Yenə çıxır. Sahib uzun ötürmə. Söz, söz, tələsməyin. Heç kim çata bilmədi topa. Rami. Xələfi gördü, Xələf. O bayağına çox açmışdı. Xələf. Çılıqla top itkiləri. Sahibin ötürməsi Şahin. İndi də çevirə biləcəkmi alamadı. Amal və var. Amal fərqləndi. Fərq yenidən 2-yə yüksəldi. Son dəqiqələrdə. Hesab 5-3 oldu. Zeyn ötürməsi Xələf. Kapı qarşısına. Uzaqlaşdırdılar. Xələf. Asfərqlə top. Qapının yana meydana tərk etdi. Qapıdan zərbə. Arxan uzun ötürmə. Şahin çevirə bilmədi. Qapıdan zərbə. Fatih. Seymar. Ceyhan. Daman ötürməsi keçmədi. Əlinə deyilir. Ceyha. Seymar. Nəsə Seymara qarşı çobulduq var idi. Seymurun zərbəsi geri dəqiqdir. Qapını düşündü birbaşa. Orxan uzun ötürmə. Şahin. Ramil təf etdi. Xələb. Məhəmməd. Ceyha. Xələf digər cina. Seymar. Seyhan Xələb. Qüvvətli zərbə qeyri dəqiqdir. Amal. Fatih. Seymur. Sənə. Seymura doğru. Başla zərbə. Sahib uzaqlaşdırdı. Əhməd. Top etkisi. Şahin. Şahin. Ramil dəf etdi. Künçdən zərbə olacaq. Uzaqlaşdırdı. Ceyhan. Orxan dəf etdi. Keçid vermədi. İki vur qapı insən. Ay bilə Ceyhan. Hakim qarşılaşmanı bitirdi. Köyünə Bakı komandası 5-3 hesabı ilə lideriz komandasına qalib gəlir. Finala Vəsiqə qazanar. Finalda Çərşər komandasının rəqib olur hər iki komandaya. Əlbəttə, oyunlarda uğurlar arzu edirik.